İmam Hüseyn əleyhissalam bacısı Həzrəti Zeynəbə onun şəhadətindən sonra qadın və uşaqlardan müğayət olmasını tapşırmışdı. İmamın xeymələrinə vəhşiyanə hücumdan xeymələrə od vurulub, sakinlərin pərəm-pərəm düşməsindən sonra bu vəziyyəti yerinə yetirməyin nə qədər çətin bir iş olduğunu yalnız Allah bilir. Düşmən xeymələrə hücum edən zaman qadınlar Həzrəti Zeynəbə pənah aparır. Onun arxasında gizlənirdilər. Uşaqlar da ondan kömək umur. Şallaq və çomaq qorxusundan ona sığınırdılar. Xanım Zeynəb vəhşi quşların yuvasına hücum edərkən balalarını qorumağa çalışan ana quş kimi qanadları və uşaqları qorumağa çalışır. Bədənini onlara yönələn zərbələrə sipər edirdi. Onun ülvi bədəninə ardıcıl olaraq o qədər zərbə dəymişdi ki, qısa müddətdə dərisi qaraldı. Xeymələrə hücum ediləndən və od vurulduqdan sonra Həzrəti Zeynəb uşaqları və qadınları bir yerə yığmağa başladı. Onların hər birini adları ilə çağırıb tapır. Sonra birlikdə tapılmayanı axtarmağa başlayırdılar. Bəzi tarixi mənbələrdə qeyd olunur ki, xanım Zeynəb qadınları və uşaqları bir yerə toplamağa başladı. Amma iki uşağı tapa bilmədi. Onları tapmaq üçün hər tərəfə axtardı və onları qol boyun olub yuxuya getmiş vəziyyətdə tapdı. Tərpədəndə gördü ki, hər ikisi də qorxu və aclıq nəticəsində dünyasını dəyişmişlər. Qoşundakı əsgərlər bu xəbəri eşidəndə, Ömər ibn-i Sədə müraciət edərək qadınlara və uşaqlara su verilməsinə icazə verilməsini istədilər. Bəzi mənbələrdə yazılır ki, Əbdürrəhman ibn-i Əqilin Səd və Əqil adında iki uşağı İmam Hüseyn əleyhissalamla birlikdə idilər. Amma imamın şəhadətindən qadın və uşaqları əsir götürmək məqsədi ilə xeymələrə hücum edildikdən sonra acılıqdan və keçirdikləri qorxudan dünyalarını dəyişmişdilər. O iki uşağın anası İmam Əli ibn Əbu Talibin qızı Xədicə idi. Allah bizi Kərbəlanı sevən insanlardan qərar versin.